Mevzumuzun üçüncü, yəni mövzumuz Talan yolu və bugün Güney Azərbaycan ki, qızıl və gümüş sərvəti ilə yerin altı doludur və beləliklə də mərkəzi hökumətin əmri ilə istər süngün olsun və yaxud ayrı-ayrı bölgədə, məntəqədə harada nə qızıl və yaxud gümüş varsa, hamısını sipahi pasdaran, yəni bu sipahi pasdaran ki, Azərbaycanın yox, mərkəzi Tehran, Kirman, İsfahan, yəni onlar talan eləyib daşıyırlar. Bir halda ki, yolların durumu vəziyyəti ağır, Təbriz əhər yolunda demək olar ki, hər gün orada yol qəzası var ki, əksəriyyət ölümlə nəticələnir və bu yolun olmamasından irəli gələn bir olaydı və hadisədir. Belə bir vəziyyətdə o süngünün misini daha da rahat və yaxud o məzrəyi şadının qızılını daha da rahat aparmaq üçün, özləri üçün daha yaxşı yollar çəkirlər. Yəni, o sərvəti talan eləyən, o sərvəti daşıyan yəni yollar. Buna görə də bizim Güney Azərbaycandan olan soydaşlarımız qısa, təxminən 7-8 dəqiqəlik bir video hazırlayıblar. Bu yollarla bağlıdır. Mən istərdim ki, birinci həmin videonu bərabər birlikdə seyr edək, sonra haqqında söhbətimiz olacaq. Buyurun. Təbriz əhər, burada Təbriz əhər caddəsi. Görürsünüz, heç iş getmir kənarlarda. Ancaq bu köhnə yolu, asfalt tökürlər, kənarlarda da Şahane Xakini də asfaltla doldururlar. Bunun da gecə təhlükəsi də çoxdur. Maşın təsadüf edə bilər. Görürsünüz, köhnə yolun üstünə asfalt tökürlər ki, bu deməkdir ki, hələ 5-10 ildə əhər əhalisi gözləməlidir. Çünki təzə xəş qoyublar. 15-10 ildə buranı işlətməlidirlər. Ümidlərini otobandan üzsünlər. Görün, bu da Təbriz əhər caddəsi. Təhlükəli caddə. Şahane Xakini də doldurur asfaltla. Gecə gəldim, kənara verdim. Palçıq maşını sürütdüyüb dəriyə atacaq. Bu da əhər, Təbriz əhər caddəsi. Şahane Xakiləri də asfaltla dolur, dibi də dərə. Hələ 5-10 ildə bura otoban çəkilməyəcək. Baxın, heç yanda iş yetmir. Heç yanda iş yox. Tehran bura xəş qoymayacaq. Xocayacan çəkdilər, Xocadan da Bərzğana yeni yol çəkirlər. O da süngünün mədənini daşımaqdan ötürüdür. Ancaq onun üçün ora yol çəkirlər. Xoca yolu. Əhər yolun bıraxıblar. Süngü mis mədəninə görə gecə gündüz bunlarda çalışırlar ki, ağır mis maşını daşıyan maşınlar buradan rahatca Kirmana gedə bilsinlər. 24 saat çalışırlar. Biz iş sona çatsın. Süngün, mis və qızıl mədənini Azərbaycandan talan etsinlər. Bu da Bərzğan Xoca yolu. Orada çay kəndidir. Kəndin orada çay kəndidir. Qarşımızda Bərzğan Xoca yolu üstə. Kənddə zəlzələdə batmışdı. Sərəndən Xocaya gedən yoldur, amma otobanı köçürüblər çayın o tərəfinə, oradan gedir, iş gedir.
burada Şallı kəndidir. Gələsinlər, sümrümüz mədəninə çatsınlar. Kimanda iş yaratsınlar. Kimanda arası işsiz qalmasın. Şallı kəndi. Qocadan Mərdana gedən yol. Mis mədənini və Məzrəyi Şadinin qızıl mədənini o yolla keçəcəklər. Gördüyünüz kimi 24 saat işləyirlər. Cümə də gəlin, baxın işləyirlər, gecələr də işləyirlər. Bu yol Xoca Vərzğan yoludur. Şallıya çatmadan burada yol ayrılır. Görürsünüz ne enlilikdə. Bu yolu sırf Süngün, Məzrəyi Şadı və başqa qızıl, mis mədənləri üçün çəkirlər. Bu yolu çəkirlər ki, mədəni Kirmana daşıyırlar. Kirmanda əhali işsiz qalmasın. Görürsünüz. Bu yol bizim talan yolumuzdur. Beləsi çıxır Xocaya, Xocadan da Təbrizə gedəcək. Amma Xocadan Əhərə yola fikir verən yox. Çünki Əhərin ətrafında əhali ayıqdır. Çox ayıqdır, bilir. İnşallah xalqımız bu filmləri görüb ayılırlar. Çünki mis və qızıl mədənimiz bu yoldan daşınacaq Kirmana. Görürsünüz, dağı daşı yarıblar ki, Kirmanda əhali işsiz qalmasın. Bu yerlərdə 4-5 minlə qabaq zəlzələ oldu. Çoxlu əhali qırıldı. Hələ də vəziyyətləri yaxşı deyil. Oldu əzizlər, sağ olun. İl yarım bundan öncə Təbrizin bir qazetələrinin biri yazmışdı ki, Məzrəyi Şadinin qızıl mədəni rəsmən işə salındı və bu da gördüyünüz kimi Məzrəyi Şadı kəndidir və arxada da gördüyünüz qızıl mədəni. Talayın görək nə qədər talayacaqsınız. Azərbaycan xalqı, siz də yatın görək. Nə zamana qədər yatacaqsınız? Daşınır, daşınır. Var dövlətimiz daşınır. Bu Məzrəyi Şadı, o da onun qızıl mədəni. Məzrəyi Şadı, cənnət məkan, Azərbaycan diyarı. Ərzran Xarvana yolu 20 şəhri vər 1394. Bu da Məzrəyi Şadinin qızıl mədəni. Əmir bazarına pulla gedir, Kirmana pulsuz. Yürün baxın. Məzrəyi Şadinin qızıl mədəni. Sanıram video təxminən yəni o video görüntünün üzərində olan söhbət bir çox şeylərə aydınlıq gətirdi. Əvvəla budur, həqiqətən də Güney Azərbaycanın yollarının durumu, vəziyyəti çox-çox ağır. Yəni mən şəxsən verilişdən öncə Google-dan axtardım. O qədər qəzalar, özdə ölümlə nəticələnən qəzalara rast gəldim ki, artıq onu zaman istəyir. Bəlkə aylarla gələcək oturub o rəqəmləri bir-birinin yanına düzəsən ki, nə qədər insan orada o yollarda həlak olub, xüsusən də Əhər-Təbriz yolunda. Yəni, bu video nəyi demək istəyirdi? Bu bir vətəndaşdır, bir yolçudur. Oradan keçir və gördüklərini öz kamerası ilə
lenti alır ve orada bildirmek istiyor ki, bir halda ki, yani illerdir, 10 ildən çoxdur, təkcə ilə Təbrizlə Əhərin arasında olan otuban başlanıb və onu yarımçılıq qoyublar və heç vaxta onu sona az işləyib, yarım, biraz düzəldib qalanını buraxıblar. Bu qalan yerlərindəki bütün yol qəzaları baş verir. Yəni bunu bu cür yarımçılıq qoyub, burada Məzrə kəndindəki oradakı qızılı təlan etmək üçün və yaxud Xocavərzıqan üstündəki o süngün mis mədənini təlan etmək üçün yollar çəkirlər. Bir yollar ki, sırf yəni onların işinə yaraya biləcək yollar və ümumi insanların gəlib getdiyi yollarla heç bir yəni aidiyyəti olmayan ayrıca bir xəttlər, kəmərlər. Və mövcud o maşın ki sürürdü, o videonu biz gördük, nə xətt keçisi bəllidir, nə kənarı bəllidir, nə o bucağı bəllidir və nə o dərə ilə olan, o təhlükəsizliyi qoruyan o kəmərlərin çəkilmə, heç bir şey bu yollarda yox. Yəni, bir insan təsəvvür eləyin, əgər gecə, hələ mən demirəm, dumana, çiskinə düşməsi filanı, qara, yağışa, adi bir havada, gecə ilə o yorda, təbii ki, bu hər şey hazırdır ki, maşınlar bir-birindən toqquşsun. Çünki adətən bütün indi dünyada bir çox, ən belə mən deyə bilərdim, o geri qalmış ölkələrin özündə indi. Bu otoban çox, yəni bir moddur. Çünki insanların təhlükəsizliyini təmin edən bir yol sistemidir. Yəni, İranda fərqli olaraq, İranda mən demirəm yoxdur. Təbii ki, İranda yaxşı yollar var, amma Tehran Qum. Tehran, İsfahan, Tehran, Şiraz, Şiraz, İsfahan. Gedin ağız o tərəfə və baxın, vurun, mən özüm də vurdum internet vasitəsi ilə baxdım ki, necə yollar çəkiblər o aralarda. Yəni, imkan var, hər bir şey var, amma niyə Azərbaycanı məhrum edirlər bu qədər sərvəti ola-ola? Necə ola bilir Kirmanda kəvir yollar üçün, ölkə üçün, məmləkət üçün sadəcə məsrəf konəndədirlər və heç bir millətə, heç bir yəni ustana filana hər hansı bir xeyirləri, dəyərləri dəymir. Necə ola bilər onların yolları daha gözəl, daha yəni əmniyyəti baxımından təmin olunmuş yollar, amma Azərbaycan ki nefti də var, Azərbaycan ki onun misi də var, Azərbaycan ki onun qızılı da var. Hər bir şey yerin altından çıxır və kənd təsərrüfatçısı Muğanın keçdi sənəti yetərlidir ki, elə bütün İranın demək olar ki, o buğdasını, arpasını, meyvəsini, pambuğunu, nəyini versin. Axı, niyə bu yollar, niyə Azərbaycana çəkmirlər? Niyə çəkib talan eləyib aparırlar, amma onun müqabilində heç olmasa öz pulları ilə, öz büdcələri ilə bu millətə yol çəksinlər ki, bu millət o yollarda qırılmasın. Yəni, özdə maşında olanlar maraqlıdır ki, hətta maşınların keyfiyyəsizliyi nəticəsində toqquşan maşınlardan bir adam salamat canını qurtara bilmir. Yəni, bu həqiqi bir faciədir. Orada dedi, Xoca Vərzıqan yolu, nə bilim, Əhər Təbriz yolu filan. Bunların hamısı bərbad bir vəziyyətdə. Yəni, bu qalıb orada bir vətəndaşdır. Bilmir neynəsin, bilmir dərdini necə anlatsın, nədən danışsın. Bir dənə onu o gəlir ki, deyir, talan eləyirlər bu qızılı, bu sərvəti filan. Amma bunun müqabilində siz yollara baxın. Əksər yollarda Azərbaycan bölgəsində, məntəqəsində, xüsusən də uzaq məsafəli yollar ki, əslində otoban olmalıdır və hər tərəfin, biz demirik, Amerikada ki, Avropada kimi 7-8 band olsun. Yox, heç olmasa 2 band. Yəni, ən azından, heç olmasa belə bir band. Yəni, sürücü bilsin ki, bunun getdiyi istiqamətdə qarşısından hər hansı maşın gəlib ona toqquşmayacaq. O bir qarşı gələn ayrıca onun bandı var, ayrıca bir yeri var. Oradan gəlib gedəcək ki, yəni, bu xiyalı rahat olsun. Bu da yoxdur. Yəni, iki banda belə o tərəf, bu tərəf orada yol çəkmirlər. Budur bir faciə. Və vardısa çox az çəkib işləyib yarımçılıq qoyublar. Yəni, dedim, nümunəsini elə Muğanı da göstərmək olar. O keçdi sənət ki, nə qədər imkanatı var filan. Siz gedin, baxın. Muğanın Ərdəbilə gedən yol. Oradan Ərdəbildən Təbrizə gedən yol. Və yaxud oradan Xalxala gedən yol filan. Hamısı bərbad vəziyyətdə. Hamısı, yəni,
yetərlidir. Elə bu o demək deyil ki, bu hətta şəklin qoymasalar da bu Google Map-lə, o nəqşələrlə baxırsan, görürsən. Mən özüm dəfələrlə baxmışam. O yollara adam baxır. Burdan mən özüm baxanda adam xof eləyir, vəhşətə gəlir ki, məsələn, mən bu yolda maşın şəxsən sürə bilmərəm. Yəni, indi orada insanlar adət eləyiblər, məcburdur, ayrı yolu yox, çarəsi yox və ona görə bu qırğınlar, qadalar var. İranın dövlətinin öz açıqlamasıydı. Mən şəxsən rəsmi ruznamələrin birində oxudum ki, təkcə əhər Təbriz yolunda yol qəzasında həlak olanlar, İran-İraq cibhəsində, savaşında həlak olanlarla eyniləşdirmişdi. Yəni, say baxımından deyirdi ki, eyni saya bərabərdir. Siz təsəvvür eləyin. İndi bütün o qəzalar deyilmir. Hamısı yazılmır. Amma o cür ki, hər gün orada qəza var. Hər gün orada, yəni hər gün ölüm olmasa da, hər gün o mütləq o qəza var, yol qəzası var, yəni o təsadüf var. Əksəriyyəti də təəssüflə ölümlə nəticələnir. Və bunun, təbii ki, birinci bunun günahı dövlət. Çünki yollara baxmalıdır. Yolun nə xət keçisi var, nə o işarələr var. Ki, məsələn, öncədən xəbər verir ki, qarşıda dönəcəksən, sağa dönəcəksən və sağ əlində dərə var, filan var. Baxdıq nümunəsini videoda bir dənə işarə gördünüz. Bu video heç olmasa bir 7-8 dəqiqə yəni maşın sürdü. Bu elir, haradasa ən azı aşağı sürətlə getsə elir, məsələn, 7-8 kilometr. O 7-8 kilometrdə bir dənə o işarə gördünüz. Və o asfalt ki, o deyir asfalt, asfaltı yeniləmək üçün onu köhnə asfaltı qaşıyırlar. Yenidən tökürlər ki, yəni o daha möhkəm olsun və uzun müddətli. Amma orada deyir ki, asfaltın üstünə asfalt tökürlər. Oradakı yamaq var, sadəcə elə onun üstündən tökürlər gedir. Yəni bu o deməkdir ki, bir dənə qışdan sonra ikinci qışa çatmayacaq. Yenə də dağılacaq. Töküləcək, o yağmalar, dəstəndazlar filanlar əmələ gələcək, çalalar filanlar və yenə də həman aş, həman kəsa, həman millət, maşın qırılır, nə bilim, bir-birinə taxır filan. Yəni, bu məsələ sanıram İran dövlət səviyyəsində həll olası bir məsələdir. Yəni, bu yenə də gəlir Buduziyə, ustanı Buduziyə. Bu, o deməkdir ki, Milli Məclis Buduzə o ayrımında Azərbaycan üçün az Buduzə verir. Əgər, məsələn, İsfahan, Şirman, Şiraz, Qum və s. bunların yolları yaxşıdırsa, Xameneyi cəmarandan durub gedib ora yol çəkmir ki, məclisin təsvib etdiyi pullardır. Onun varıdır, götürüb çəkirlər, gözəllə yollar çəkirlər. Azərbaycanın yoxudur, o deməkdir ki, onun Buduzəsi Azərbaycan üçün ayrılan Buduzə kifayət etmir. Və ona görə də məhsullar, əslində bunu məsələn, ustandar gəlib bu məsələni oturub danışmalıdır. Amma ustandar da danışar qulağından yapışıb atarlar çörə, bu da deyər ki, mənim çörəyim kəsərlər filan. O qədər də vicdanlı, yəni məmurlar deyirlər ki, deyəsən ki, biri çıxdı və bu cür vicdanı qəbul etmədi, millətə bu məsələləri açıqladı. Amma əslində deməlidirlər. Deməlidirlər ki, məclisdə də ayrı seçkilik var. Yəni, Milli Məclis o pul budicə ayranda Azərbaycana az pul ayırır. Bir Azərbaycan ki, bütün gəliri demək olar ki, yəni əksər gəliri ondandır. O mənada bütün, təsəvvür eləyin ki, təhlükəli karxanələri, filanları gətirib Azərbaycanda yerləşdirirlər. Həm havasını çirkləndirirlər, həm yerini məhv eləyirlər, əkinəcəyi məhv eləyirlər. Onun məhz, ondan olan məhsulları götürüb aparırlar. Ya xarici ölkələrə satırlar, ya Tehranda hər hansı bir yer. Yəni, ziyanı verirlər Azərbaycana və oradan götürdükləri gəlirlər filanlar hamısı gedir mərkəzi Tehran. Əlbəttə, bunların içində sərdarlar var, həm Təbrizdə var, həm Urmiyasında var, filanlar var, o sipahlar var, yeyirlər, boyunlarını yoğunadırlar və mafiya qururlar ətraflarında filan. Yeri gələndə də hətta dövlət bir məsələ olanda dəxalət eləməyəndə də dövlətdən qabaq onların o şəxsi hazırladığı qruplar gəlib xiyabanda millətlə qarşı-qarşıya gəlir. Yəni, bunlar özləri ilə bir dövlət içində sipah bir neçə dövlət qurub. Və hər bir şeyi ələ alıb, hədəfləri də Azərbaycanı məhv etmək. Biz bunu deyirik, deyəcəyik və sadəcə yetər ki, bir qədər məntiqlə məsələyə millətimiz yanaşsa,
100% yani seçəcəklər və dəqiq biləcəklər ki, dövlətin Azərbaycana qarşı bir amansız bir siyasət yürüdür. Bu, o yollarına da rəhm eləmir. Yəni, suyuna da rəhm eləmir. Nə bilim, gölünə də rəhm eləmir. Nə var talan eləyir. O biri tərəfdən həmən o yedirtdici Ermənistan ətrafında, yəni Araz çayının ətrafında qurduqları karxanələr ki, var, o ziyan verici dövlət öz açıqlamasıdır. İran dövlətinin rəsmi də ruznamələri də yazdı və İran Daxili İşlər Naziri də buna etiraz elədi ki, biz bəli, biz gələcəkdə Ermənistana etiraz edəcəyik ki, orada o pəsabələri tökürlər hamısı və zəhərli sudu axı sudan, bilirsiniz o sudan içənlər var. O su bu günləri Muğanın əksəriyyəti Araz suyunun suyunu içir. İstər Parsavad olsun, istər biləsi var olsun və onun ətrafında olan o sudan su içirlər olar. Və o su zəhərlənir, bunu dövlət deyir, bunu bir dənə şəxsi kimsə demir. Yəni, İran Dövlət Daxili İşlər Nazirliyi bəyanatında verir ki, Ermənistan belə bir iş görür və özləri də Ermənistanı dəstəkləyir. Ya bu da elə Güney Azərbaycanın sərvətlərindən biri sayılır. Bu Araz və Araz çayı, Araz suyu. Onun üçün əgər 100% bu məsələ Farsnişin yerlərdə olsaydı, yəni dövlət səviyyəsində müdaxilə etmişdilər. Məclis yəni ayağa qalxmışdı və biz nümunələrini də çoxlarında keçən verilişlərdə də göstərmişik. Ona görə bizim millət nə düşünür o çox maraqlıdır. Niyə, nəyi gözləyir o çox maraqlıdır. Bütün bu ədalətsizliklərin qarşısında. Əhməd bəy, sizdən də eşidək bu yolla bağlı idi. Bizim bilmirəm, soydaşlarımızdan hardasa internetə bir video qoymuşdular və biz o videoda təqdim elədik. Yəqin ki, siz də yəni gördünüz. Bu təkcə yol siyasətini belə götürsək və eyni zamanda yol adıyla videoda da göründü ki, həqiqətən də həm də sərvətləri talan edirlər, özləri üçün yollar çəkirlər. Amma millət o cür ağır bir durumda, hər gün də qəza müxtəlif yəni yerlərdə, maşın qəzası. Cavad bəy, bu talan yolu düzdə ad qoyubsunuz videoya, elə orada da o videonun içində deyir ki, Azərbaycanı talan eləmək üçün yollar çəkirlər. İki yoldan söhbət gedir burada. Biri, cəmaatın istifadə elədiyi yoldu ki, asfaltı vardı, köhnə asfaltın üstünə yeni asfalt tökürlər və yolun kənarındakı o deyir, şanələri, şaniri, şeni deyir də, yəni o yol asfaltın qırağında adətən biraz yer qoyurlar. Bir neçə metr yer olar ki, ən azı bir metr olmalıdır ki, orada o həm asfaltı qoruyur, bir şey çıxmır, bitmir, həm də iztirari zamanda maşın birdən yolundan caysa, heç olmasa biraz yer vardır ki, şofer özünə gəlsin. Ən azı bilir, bəli, bu məsafə var, oradan ona getməyimiz. İndi bunlar gəliblər, biz əvvəl bu millətin istifadə edəyi yoldan danışaq. Əvvəla İranda İnqilab İslamı olandan sonra keçmiş rejimlə bunlar öz fərqlərini göstərmək üçün gəldilər, qeyri-standart yolları asfalt elədilər. Asfaltladılar. Qeyri-standart yol deyəndə mənzur nədir yəni? Hər bir yol çəkiləndə standart yol budur ki, yolun iki tərəflidirsə, həm də fundamenti standart olmalı. İki tərəflidirsə, deməli, mümkün qədər ara verilir. Yəni, şəhərlər arası yoldan biz söhbət edirik. Şəhərlər arası yollarda gediş və gəliş yolun arası ya dəmirlə tutulur, ya da biraz ara verirlər. Şəhərlər arası, kənddə, yəni fasiləli yollar. Sonra bir bandlısa əgər, bir bandlı gedir, bir banda gəlirsə, onların, o bandların özlərinin tüm şəhərlər arasıdır. O bandların eni normal, deyək, şəhər içindəki iki tərəfli xiyabanlardan ən azı, indi
standarttan standart fərqlidir. Amma ən azı 1 metr yarım enli olmalıdır. Daha enli olmalıdır. Niyə? Çünki şəhər arası sürətlər çoxdur, sürətlər yuxarıdır. O sürətdə deyək 70 kilometr, 80 kilometr sürətlə maşın gedəndə fasilə ki, gələcək maşına dəyməsin və ya yan tərəfə dəyməsin, onu elə tənzimləyirlər ki, şoferin reaksiyon və ya əksül əməl verməsinin verməsi üçün vaxt olsun. Bunun üçün də enli olmalıdır yol. Əgər yol bir yol çəkilibdir ki, orada həddi əksər və ya maksimum sürət deyək 50 kilometrdir, onda yol biraz dar ola bilir. Çünki sürət aşağıdır, şofer əksül əməl nişan vermək üçün, göstərmək üçün zamanı var. Təbriz əhər yolunun və ya Ərdəbil deyək, Meşkin yolunun və ya Meşkindən Muğana çəkilən yol, bunların heç birisi standart deyil. Bunlar şen yollarıydılar, yəni masə, nə deyərlər ona? Qumla. Qumla çəkilən yollarıydılar. Ki, rejim gəldi, özünü yaxşı görsətmək üçün ki, hə, biz sizin yolunuzu da asfalt edirik. Gəldilər, asfalt inqilabı qoydular. Gəlin, bütün yolları asfaltlayaq. Və belə görünür ki, bravo da, millət, qumdan canımız qutardı, asfalt gəldi. Amma asfalt gələndə asfaltdan sürət də gəlir. Qum yolunda maşın çox sürət getmir. Asfaltda sürət gedir. Bunlar o sürəti hesablamadan asfaltı döydülər. Ona görə də təsadüf çoxaldı. Ölümlər çoxaldı. Maşınlar əzildi. Sonra həm ölümlərlə birlikdə bir də qolunu, ayağını əldən verdi. Fələc oldular. Zəlil, necə deyirlər? Əlil. Bəli, əlil oldular, bağışlayın, əlil oldular. Əlil həm də zəlil olur, yəni düşür. Onun üçün də qeyri-standart yolları, bunlar hesabladılar ki, sonra gördülər ki, axı biz bu yolu ki, bu qədər dar, şen, qum yolu idi, gəldik bunu asfaltladı və burada sürət çoxalır, indi təsadüf çoxalır. Gəlin bunun, elə eləyək ki, asfaltın eni çoxalsın. Asfaltın enini çoxaltmaq üçün o yolun kənarındakı bir balacakı yer var idi, onu da asfaltlayırlar. Başa düşsünüz? Və bu qeyri-standart yolu daha da pis eləyir. Mən dünən, o birisi gün danışırdıq ki, həqiqətən də 36 ildə bu rejim gəlib qaşın qayran deyil, gözün çıxardıb. Hər yerdəki istəyib qaş düzəldə, gözün çıxardıb. Və bu asfalt yollar onların biridir. Təzəlikdə biz oturub ikimiz danışırdıq bir nəfər Bakıdan durub gedib Məşədə, oradan gedib Kərbəlaya qayıdıb, gəlib, nə bilim, olub Məşədi, Kərbəlay, nə? Hələ o zarafat yerində. Yadınızda olsa, mən ondan bir sual soruşdum. Deyim ki, Güney Azərbaycana getdin, oradan Məşədə, sonra oradan qayıtdın, getdin. Cənubdan getdilər Məkkiyə, Mərivandan elə bil getmişdilər. Ya ardan elə bil... Mehran tərəfdə. Mehrandan getmişdilər, bəli, Mehrandan getmişdilər. Sonra İran deyəndə ağlıva nə gəlir? Dedi onun dar yolları, yadızda dedi ki, yollar çox dardır. Asfaltdır. O, dedi ki, bu bizim gedən maşına, o biri maşın gəlib yanına gedir, deyir, mənim cəfkirəyim, maşın çırpacaq bir-birinə. Ara yoxdur, qeyri-standartdır. Və biz burada şəhərlər arası, ciddi şəhərlər arası yollardan danışırıq. Məsələn, Ustana Azərbaycanı şərqi ilə, ki, özü bir vilayətdir, Ustana Ərdəbil, ki, özü də bir vilayətdir, ayrı bir ustandır, bunların arasında olan Ərdəbil ilə Təbriz yoluna baxın. Meşkindən keçən yola baxın. Meşkinlə hər yoluna baxın. Meşkinlə, məsələn, Muğan yoluna baxın. Rəzalətdir. Doğrudan da qaşın qayran deyil, gözün çıxardım. Amma həmin bu Talan yolu filmində, videosundakı, sağ olsun bunu çəkən, bilmirəm kim çəkib. Bilmirəm. Biz də təsadüfən bir yerdən gördük ki, bizim dərdimizə dəyər oturduq, baxdıq.
yani danışmasını der. Adını düz qoyub talan yolu. Həmin burada ayrı bir yolun çəkilməsini görsədir. Nə qədər enli, fondamenti nə qədər düz, dediyiniz kimi standart yolun həm eni düz hesablanır, həm onun zirbina işləri, yəni fondamentləri düz görülür. Körpülər, dönəcəklər, dönəcəklər var. Hər bir dönəcəkdəki yolu düzəldiblər, sürətə görə dönəcək qoyublar. Yəni, pitch, dönür. Qumla düzəlinən yolun sürəti çox dönəcəyi dar da olsa, çünki sürət azdır, orada dönmək o qədər xətərnak deyil, təhlükəli deyil. İndi asfaltla adam minib qaza basıb gedir, sürəti mindirib 100-ə, birdən dönmək gəlir. İşarə də yox. Nə işarə var? İşarə olsa da belə. Hətta o dönəcək, o piç bu yol üçün, bu sürət üçün düzəlməyibdir. Standart yol deyəndə tək fundamenti deyil, onun dönəcəyi var, körpülər var. Aşağı-yuxarı dönmələr, qalxıb-enmələr var. Məsələ, standart yolda sürətə görə şoferin nə qədər uzağı görə biləcəyi nəzərə alınmalıdır. Standart yolda bunlar nəzərə alınır. Sürətinə görə, mən onun ustası deyiləm, yəni, amma bir nəfərdən danışmışam bu haqda ki, bu yol çəkəndir. Sürət nə qədər çox olsa, yol o qədər düz olmalıdır ki, şofer uzağı görə bilsin. Sürət nə qədər aşağı olursa, şoferin çox uzağı görməyə ehtiyacı yoxdur. Çünki sürət azdır, istədiyi zaman torumuz eləyə bilər, kənara vura bilər. Əksüləməl nişan vermə zadı deyirlər də bunu. Reaksiyon zamanı. Nə qədər sürət, yol sürətli olursa, o qədər, məsələ, dərəni, təpəni düzəldirlər. Təpəyə gələndə qazırlar, dəriyə gələndə doldururlar və ya körpü vururlar. Siz 100-lə gedən bir, 100 kilometrlə gedən bir yolda hər 20 metrdə, həm hər 50 metrdə bir dərə təpə görə bilməzsiniz. Onlar gərək düzəldələr. Bu da standart. Gərək düzəldəsən bunları. Ona görə də İranda, İran indi məşhur olub qeyri-standart yolları ilə. Ən çox təsadüf ki, adam ölür, yola görə adam ölür. İndi orada da İran birinci yerlərdədir. Amma indi siz gəlin görün ki, o Vərziqan, bağışlayın, bu Məzirə kəndi, Məzirəyi işarə edilir. Bunun əsl adı Məzirədir mən bildiyim qədər. Əgər səhv eləsə, dostlarımız, həmvətənlərimiz düzəliş versinlər. İndi Məzirə kəndinin əhalisinə bir yol var, dar, gedən asfalt yolun kənarında olan nərdiyə yapışıb. Bu, heç bir, hər yerdə bunu görsəm, millətə gülərlər. Bu nə işdir? Ara olmalıdır. Fasilə yoxdur. Bu, əhalinin getdiyi əhaliyə önəm vermirlər. Asfaltı varsa deyir, bəsindir. Gedir, amma o qızıl üçün çəkilən yolu. Qızıl üçün çəkilən yolun eninə gördünüz nə qədər enliydi. Nə qədər binövrə, nə qədər düz qoyulub. Çünki orada o qızılı gümüşü, qızılı misi xam mal kimi söküb aparırlar deməli Kirmana. Orada hələ o şofer ölsə də cəhənnəm deyirlər. Qızıl dağılmaz. Kirmana qızıl lazımdır. Olsun, qoy çəhsinlər, gedən... sonda Azərbaycana qalır yol, qoy çəhsinlər, oranın da amma, ziyanı yox. Başa düşürəm, amma bilirsiniz, niyyət. Bax, biz burada niyyətdən danışırıq. Adam var niyyətində, öz fikrində, istəyir birini qoruya, təsadüfən qoruya bilir, ölür. O qatil sayılmır. Adam var niyyəti pisti, öldürmək niyyəti var. Ona görə də niyyət çox mühümdür. Burada Amerikada, mən bir dəfə televiziyonda elə bil iki dəfə demişəm, intent deyirlər. Yəni, niyyət nədir? Adam var özündən müdafiə üçün, adam vurur, öldürür. Çün niyyəti öldürmək deyildi, o günahsız sayılır. Adam var ki,
niyyəti pis olduğuna görə günahlı sayılır. Hətta təhdid eləsə, öldürməsə belə təhdid eləsə daha... Daha da çox zindana gedir. Bilirsiniz, ona görə də niyyət burada önəmlidir. O, əlbəttə ki, o yol Azərbaycanındır, Azərbaycana qalacaq, əlbəttə. Amma burada onun Azərbaycan üçün çəkməyiblər. O yolu Azərbaycanı talan eləmək üçün çəkiblər. Mən. Yol çəkibdir, oraya 2 milyon dolar pul qoyacaq. Amma onun yerinə Azərbaycandan yüzlər milyon dolar pul götürür, aparır. Və nə qədər gec deyir, yəni onları dayandırmaq. Əlbəttə o talanları ki, dayandırmaq. Millət tökülüb qabağın almalıdır yəni. Yəni, əhali orada, o Məzrə kəndinin əhalisi acından ölür. Məzrə kəndinin əhalisi durub gedib o yolun kəsməli ortasını. Deməli ki, hara aparsınız bizim qızılları? Bu mənim malımdır. Mənim dədəmdən, babamdan qalan torpağımda qalan qızıl da hara aparsan bunu? Özlərində nə bərqi var, nə suyu niyə var. Niyə bunun xərcini, bunun qazancını niyə bizə vermirsən? Niyə Kirmanı aparsın? Əhali iki dəfə, üç dəfə yolu kəssə, yol istəsə düz ağıllı və o qızıldan payını istəsə, o qızıl bu millətindir. O qızıl aparırlar, Kirmanda əridirlər, sonra satırlar, pulunu verirlər Bəşar Əsədə. O qızıl aparırlar, əridirlər, pulunu verirlər Yəmənə. Hizbullah-ı Lobnana. Gedin burada müsəlmanları qətlam edin. Bilirsiniz, budur yəni, bizim dərdimiz budur. Biz həmişə dərddən çox danışırıq, ona görə ki, Azərbaycanın hər yerinə barmaq qoysan, dərd çıxır oradan. Yəni, biz xoş bir söz yoxdur danışaq. Mən. Məcburuq bu cür qəmli, dərdli, nə deyərlər, dərdinak, yəni, faciələrdən danışaq ki, millətin başına nə oyun gətirirlər. Siz doğru deyirsiniz, o yol Azərbaycana qalacaq. Amma hesablayın ki, o yol, biz o yolun bizə qalmasını heç istəmirik. Çünki o yolla bizi xaraba qoyandan sonra, xaraba qalmış məmləkətdə yol olsun. Neyini yəcək? Neyini yəcəm o yolu mən? Faydası yoxdur ki. O yolun yerinə qızılı Azərbaycana qoymalıdırlar qalsın. Onu da qoymurlar. Mən çox vaxt almayayım cavab. Bəli, sağ olun, Əhməd bəy. Qısa bir ara alırıq, sonra telefonların zamanı telefon üçün nəzərdə tutmuşuq. Qalan zaman telefonlar açıq olacaq. Buyurun.